Sə um 4-cü sinif riyaziyyat çalışmalar kitabından səhifə 44-dən izah edirəm. 1-ci misalda bölmənin paylama xassəsindən danışır və 6993-ü 7-yə bölür. 6993 bunu 7000 - 7 yaza bilər. 7000-dən 7 çıxanda 6993 eləyir və bu da bölünsün. 7-ni də yazaq yerində bərabərdir. Sonra 7000-i 7-yə böləndə 1000 7-ni də 7-yə böləndə 1 eləyir. Bərabərdir 1000-dən 1 çıxanda 999. 1393-ü bu dəfə 7-yə bölərik. 193 də 1400 - 7 yazıram. Bölürəm 1400 bölürəm 7-yə və 1400-ü 7-yə böləndə 200 7-ni 7-yə böləndə 1 və bu da 199. Sonra gəlir 2093 bölünsün 7. 2093-ü də 2100 - 7 yazacam bölünsün 7. 2100-ü 7-yə böləndə 300, 7-ni 7-yə böləndə 1 və bu da 299 edir. 4193/7 4000 193 bölünsün 7. Bu da 4200 -7 bölünsün 7. 4207-ni 7-yə böləndə 600 7-ni 7-yə böləndə 1 və bu da 599. 1-ci sütunu bitirdik. 2-ci sütunda 15992 bölünsün 8. 15992-ni 16000 78 yazıram, sonra bölürəm 8-ə. 16000-i 8-ə böləndə 2000 8 8-ə böləndə 1, bu da 1999 edər. 23992, 23992 bölünsün 8. 23992 də 24000 əcəb 8 bölünsün 8. 24008 8-ə böləndə 3000 8 8-ə böləndə 1. 3000-dən 1 çıxanda 2999. 31992 31992-ni 8-ə böləcək. Bunun üçün 32000-dən 8 çıxaram. Olar 31992 bölünsün 8. 32000-nə 8-ə böləndə 4000 8-8-ə böləndə bu bir, bu da 3999. 3992 bölünsün 8. 3992 bölünsün 8. Bu da 4000 - 8 88. 4008-i böləndə 500 eləyir. 8 8-ə e böləndə e 1, bu da 499 edər. İkinci sütunu da həll etdi, gəlirik üçüncü sütuna. Üçüncü sütunda da yenə eyni qayda ilə 17994-ü 6-ya böldükdə 17994-dən yerinə 18000 çıxılsın. 6 böl 6 18006-ya böləndə 3000 66-ya böləndə 1 və bu da 22999. 2-ci sütunda 29994 bölünsün 6. 29994-ün yerinə 30000 -6 yazıram bölünsün 6. 32006-ya böləndə 5000 6nə 6-ya böləndə 1 bu da 4999 3-üncüsü 41994 41994 bölünsün 6 Bunu da 42000 çıxılsın 6 bölü 6 42006-ya böləndə 7000 Alternativ 1, 1 bu da 5999. Və 53994/6. 53994/6. 53994 yerinə 54000 - 6 yazıram /6. 54006-ya böləndə 9000 - 1. Burada 8999. Bununla da birinci misal bitdi. Gələk 2-yə. Əməlləri yerinə yetirəm. 2-ci tapşırıqda da eyni qayda ilə birinci sütunda bölmənin paylama xassəsini tətbiq edərək yazmalıyıq. 2000-i 4-ə bölərəm. 500. 1604-ü də 4-ə bölərəm. 401. Və bu da 901. 6000 - 2100 / 3. 6000-i 3-ə bölərəm. 2000. 2100-ü də 3-ə bölərəm. 700. Və bu da 2000 e, 2700-dən 1000 300 edər. Sonra 8000 - 5200-ü bölünsün 5. Gördük ki, burada mötərizə yoxdur. Onda 8000-i 5-ə bölə bilmərik. 8000 qalacaq yerində, təkcə 5200-ü 5-ə böləcək. Bu da 1000 40 elir. 8000-dən də 1040 çıxanda 6960 edir. Sonuncu birinci sütunun sonusu 1600 + 2400 bölünsün 8. 1600 1600 + 2400 bölünsün 8. Burada da 1600-ə toxunmamalıyıq. 2400-ü 8-ə böləndə 300 eləyir topladıqda 1900 edir. 1-ci sütunu qırdıq və 2. Iki. 2-ci sütunda 5050 + 2005 bölünsün 5. 5050-ni 5-ə böləndə 1010 eləyir. 2005-i də 5-ə böləndə 401 eləyir bərabərdir. 1401 gələndə 1411 edəcək. İkinci 8100 - 18, 1818 / 9. 8100-ü 9-a böləndə 900, 1818-i 9-a böləndə 202 bu da e, 698 edəcək. 3-cüsü 15000 300 + 7000 7020 bölünsün 9. 15300-ü 9-a böləndə deməli min e, 15-ci dəqiq 700 və gəldi deməli 17159 1 dinə 19-un 637 və 1700 eləyir. 15309-a böləndə 1700 eləyəcək. 7029-a böləndə deməli 7 780 və bunları topladıqda 1700 + 2480 edər. Sonuncusu qaldı ki, bu da 4000 8000 çıxılsın 540 bölünsün 6. 48000 48000 - 5 140 bölünsün 6. 48000-dən işimiz yoxdur. Burada mötərizə yoxdur. Sadəcə 540-ı birinci 6-ya böləcək 90. Bərabər də 48090 çıxanda 47910 eləyəcək cavabımız. Bununla da ikinci təchiz çalışma da bitdi və 3-ə gəlirik. 3-də bizə deyil, bir sahədən 250 kq, digər o bir sahədən isə bunun 3 dəfə çox, 3-ə vuranda 750 kq kələm yığıldı. Yığılmış kələmlərin hər birində bərabər miqdarda olmaqla 8 çəlləkdə duzaq qoydular. Yığıblar bir yerə və 78 çelləydə çə duza qoyulurlar. Hər çelləkdə neçə kiloqram kələm duza qoyulmuşdur. Elə bunların cəmini 8-ə böləcəyik. Bu da 1000 əvvəl toplayaraq çünki 258-i 8-ə bölmək olmur. Topladıqda 1020, 1000-i 8-ə böləndə 125 edər. Deməli hər çelləkdə 125 kq kələm duza qoyuludur. 4-cü 1 ləkdən 4 yeşik, 1 ləkdən 4-cüdə 4 yeşik. O bir ləkdən isə 6 yeşik pomidor yığdılar. Yığılan pomidorun kütləsi 270 kq olarsa, hər ləkdən neçə kq pomidor yığdılar? Ümumi də 4 yeşik və 6 yeşik 10 yeşik eləyir və yığılan 240 270 daha doğrusu kələmi pomidoru Həmin bu yeşilərə 10 yeşiyə böltdülər, hər yeşi 27 kq. Hər ləkdə neçə kq pomidor yığılır? 1 ləkdən 4 yeşi idisə, 4-ü vururuq 27-yə. Həmin ləkdən 108 kq pomidor yığıb, digər 6 yeşi pulu, ey pomidor yığıb, hər yeşi də orada 27 kq. Buramda 6 20-ni 140-a qaldı 42. 100 120-yə də 42, 160 2 kq pomidor yığılıb hər läkdən 108-dən 162. Gəlirik 5-əm. Azalandır 42042/7 çıxılan 1604/4 olarsa fərqi tapın. Bu azalandır, bu da çıxlandır. Biz bunların fərqini, yəni cavabı tapacaq. 42042-ni 7-yə buraya. 42-nin içində 7 6 dənə. 0-ı 7-yə böləndə 0. Yenə e, 4 və 2-ni götürsək, bura bir sıfır atıb 42 7-yə böləcək 6. 6006. Bu da 401 eləyir. Çıxırıq 5 0 6 5605 eləyəcək cavabımız. Sonra 6 6 deyir. 13282-dən sonra gələn ilk 2 ardıcıl cüt ədəd 13284 və 13286. Bundan sonra gələn ilk 2 ardıcıl cüt ədədin cəmini 5-ə bölüşdə alınan qisməti tapın. Cəmini 5-ə böləcəyik. Və hesablayaq. Sıfır bir yatta. Yetti bir yatta. İki ile iki dört. O da 1 beş. Üç ile üç altı. 1 ile bir iki. Bölünsün beş. Yirmi altın içinde beş tane. Beş beşin yirmi altı. Bir kalbine on beşte beş. Üç tane. Sonra 7 de 5 Bir tane. Yerde kalır yirmi dört. Beş Ədəcə bizim cavabımız 6-da gəlirik. 7. 7-də x bölünsün 9 = 121 qalıq 1. x bölünsün 10 üstdə 725-i tapın. Bölənə tapmaq üçün qisməti bölənə vururuq. üzərinə gəlirik qalıq. Və vurmanın 121-i 9-a necə vururlar bilməyənlər üçün deyim. 91-in 9, 9218, 8 yazıram. 1 yadda. 91-in 9 + 1 toplayanda 10. 1089 edir. Üstə 1 gələndə 1090. Deməli bizim ximiz 1090-dır. Burda yerinə qoyanda x bölünsün 13-ə 7 725-də 1090 bölünsün 10 * 725 = 1090. 10-a böləndə 109 üzərinə 725 gələcəyi. Burada 800 30 4 eləyəcək. 7-nin cavabı gəldi, 8-əm. 8-də D deyir. 20400 bölünsün 6 böyükdür a + 155 müqayisəsində onun yerinə yazılacaq ədədi 4-ə böldükdə alınan qisməti tapın. Alın yerinə yazılacaq ədədi. Deməli 20400-lə əvvəl 6-ya bölək 3 4 və 0 33400 > a + 155 Beləliklə A kiçikdir. 3400-dən 155-i çıxırıq. 3000 245 eləyir. A-nın yerinə yazılacaq ən böyük ədədi deməli idi burada. O da 3244-dür bundan kiçik. 4-ə böləndə alınan qisməti tapın. 8 811 eləyər cavab. Gəldik 9-a. 9-a deyil, ata 10 manat 20 qəpiyə 3 kq alma və 5 kq armud aldı. Almanın 1 kq-nın qiyməti 90 qəpiy. 90 qəpiy almağın qiymətidir və 3 kq almalıbsa 3-ə vururuq. Deməli 270 qəpiy, yəni 2 manat 70 qəpiy almağa pul verib. 10 manat 20 qəpiy ilə, yəni obşə verilən puldan 10 manat 20 qəpiy ilə çıxmalıyıq. Almaya verdiyi pul 2 manat 70 qəpi. Bərabərdir 10 manatdan 1 manat ki 9 manatdan belə belə deyək. 10 manatdan 1 manat köçürüb 20 qəpiyin üzərinə qoyanda 120 qəpi edir. O burada qalır 9 manat. 9 manatdan 2 manat çıxanda 7 manat, 120 qəpiyindən də 70 qəpi çıxanda 50 qəpi. Deməli armuda 7 manat 50 qəpiyə verib, armudu 2 kq 5 kq. Həmin bu 7 manat 50 qəpiyi həmin bu armudda verilən pulu 7 manat 50 qəpiyi 5 kq armud alıbsa bölürük 5-ə. 750-ni 5-ə böləndə 250 qəpiyə eləyir. Bu da 2 manat 50 qəpiy oldu armudun qiyməti. Səhifə 44-ü də bitirdiyik. Bir neçə isteyənlər, şagirdlərin istəyinə görə alt alt-altğa vurmalardan göstərəcəm. Məsəl üçün 20000 204-ü iki rəqəmli də var, üç rəqəmli də də var, iki rəqəmli də də var. 42 məsəl üçün. Əvvəlcə 2-ni 3-ünə də vuracağıq. 24-ün 8, 20-nin 0, 0 22-nin 4. 2-ni hər üçünə vurduq. Sonra 4-ü vururuq. 4*4=16, 6 yazıram, 1 yadda. Fikir verin, 16-dır. 6 həmişə təkliyi yazırıq, onluğu yadda saxlayırıq. 4*0=0, 1 də yadda idi, 5. 4*2=8. Bunlar vurandan sonra topluyuruq. 8, 8 0+6 gələndə 6, 4+5 gələndə 9 və 8. Bu üç rəqəmli ədədi iki rəqəmlə də vurmalı idi. İndi üç rəqəmli ədədi bir yanda üç rəqəmli ədədə vuraq. 728-i 126-ya vuraq. Eyni ilə eyni qaydadır. 6-nı hər üçünə vuracağıq. 6*8-in 48. 8 yazıram. 48-də gördüyünüz kimi təkliyi yazıram, onluğu yadda saxlayıram. 6*2-nin 12, bu da 4. 16. 6 yazıram, 1 yadda. 6 7-nin 42, o da 1 40 3. 2 8-in 16, 6 yazıram bir yadda. Fikir verin, bunu yox, bir dənə buraxıb sonra başlayam. altına təklinin yox, onun altına yazdım. 2 8-in 16, 6 yazıram bir yadda. 2 2-nin 4, o da 1 5. 2 7-nin axırıncıda bütöv yazıram 14. Gəlirik 1 vururuq, sonra 1 8-in 8. Fikir verin, yenə bir dənə buraxdım, burdan yazdım. 1 2-ni 217-nin 7. Toplayanda 8, 6 üstə 6, 6 gələndə 12, 2 yazıram, 1 yaddım. 7, 7 yazıram, 1 yaddı, 10, o da 1, 11, 1 yazıram, 1 yaddı, 8 9, 91728 üç rəqəmlə dədir, iki rəqəmlə də də vurduq. Yəni hər dəfə hər videomun sonunda ə, izahlar bir neçə 6-6 vurmağı istəyinizə görə izah edəcəm.